ولا استبلاني يا طيب ونادي في جاني يا طيب. قضغن دبدير بتنم فاقونlar kəsilib qənim çəkmə adətim deməni Neftçal Alı Vüqar təqdim edir Bomban asreni adım Bu nədir vijeni adım Hala bu nədir vijeni adım Bu nədir vijeni Dedin arşeni etmişsin Nahadı cavab verdim mən Ayaq gözün arşeni yad Bu nədir vijeni yad Hala bu nədir vijeni yad Bu nədir vijeni yad Birinin adı Yılmaz Bir yanımda solmazdı Bir yanımda jeni adı Bu nedir bir jeni adı Ala bu nedir bir jeni adı Bu nedir bir jeni adı Bugün zəngəliyi birey Balam sabahçın nə edək Telefonu söndürüm gərək Sabah dən rajdən yadı Bu nədir bir jəni yadı Hala bu nədir bir jəni yadı Bu nədir bir jəni yadı Belə olmaz qaqaş Gərək həkmə yaxınlaş Yamam pis ağrıyır başım Deyəsən qavleni yadı Bu nədir bir jəni yadı Hala bu nədir bir jəni yadı Bu nədir bir jəni yadı Öpürəm ürək parçalanır Yanaqlar ot tutub yanır Elə bir latapleni yadı Bu nədir bir jəni yadı Hala bu nədir bir jəni yadı Bu nədir bir jəni yadı Bu ələ stupleni yadı, bu nədir vijeni yadı